iş sahəsində olan insanlarla bağlı istəyirəm ki, onların psixologiyasına bağlı. İstər rəhbərlik tərəfindən olunan təzyiqlər, istər işin gərginliyi, saatların çoxluğu, bunlar insanların psixologiyasına necə təsir göstərir? Deməli, sizin sadaladığınız bu məsələlərin hamısı təbii ki, neqativ təsir göstərəcək. Yəni, birbaşa onların iş fəaliyyətinə, həyat keyfiyyətinə təsir eləyir. Çünki özünüz bilirsiniz ki, az öncə bu barədə bir müzakirə oldu ki, yəni evdəki problemi necə gətirməsin işə. Siz təsəvvür edin ki, yəni problemsiz insan yoxdur təbii ki və o problemi də problem olaraq dəyərləndirən və ona qiymət verən təbii ki, biz özümüzük. Fərqi yoxdur. İstər ev problemi olsun, istər iş şəraitinin çətinliyi olsun, insan şəxsisinə zaman ayırmadığı müddətcə, öz beyninə, öz ruhi sağlamlığına yatırım etmədiyi müddətcə hər sahədə o çətinliyi yaşayacaq, psixoloji gərginliyi yaşayacaq. Bu da onun insanlarla ünsiyyətinə təsir edəcək, istər-istəməz aqressiv olurlar, insanların qəlbində qırırlar, bir zaman keçir, peşman olurlar. Təbii ki, bunların hər biri də stres yüküdür.